Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ukrayna'nın 20 drone'u Kırım Yarımadası'na hücum edip. Uhu24.com haber verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 20 drondan 14-ü hava hücumundan müdafiə sistemi tərəfindən məhv edilib. 6-sı radio elektron mübarizə sistemi tərəfindən zərərsizləşdirilib. Hadisə nəticəsində təlafət və dağıntıların olmadığı vurğulanıb. Xatırladaq ki, daha öncə sosial şəbəkənin Rusiya segmentində işğal altındakı yarımadada dronların uçduğuna, partlayış səslərinə dair videolar yayılmışdır.